Fermerlərin dizel yanacağı ilə bağlı artan xərclərini kompensasiya etmək üçün əkin subsidiyası artırılıb. Bu məqsədlə hökumət tərəfindən 2021-ci ilin dövlət büdcəsində əlavə vəsaitin ayrılması nəzərdə tutulur. Qərara əsasən bitkilərin xüsusiyyətinə görə fermerlərə hər hektara 10 manatdan 50 manata qədər əlavə ödəniş ediləcək. Belə ki, meyvə bağlarına 10 manat, çuğundura 50 manat, buğda, çəltik, qarğıdalı, qarabaşaq, yer fındığı, zəfəran, günəbaxan, tütün, pambıq, kartof, 4 ilə qədərlik üzüm bağları, 7 ilə qədər ki, çay plantasiyalarına görə isə hər hektara əlavə 40 manat ödəniş olacaq. Artıq hər sahə üzrə hansı fermer buğda əkirsə, o qədər yanacağın xərcinə görə kompensasiya alacaq. Yəni, bilirsinizmi, bu standart bir məbləğ elan eləməmişik. Də ki, bir hektara görə, məsələn, 30 manat bütün hektarlara dizelə görə subsidiya verəcəyik. Yox, çox ünvanlı şəkildə. Əgər buğda əkirsə, 40 manat subsidiya alacaq. Deyək ki, tərəvəz əkirsə, bu dizelin yanacağın artımına görə 20 manat subsidiya alacaq. Şəkər çuğunduru əkirsə, dizelə görə kompensasiyanın məbləği olacaq 50 manat. Yəni, gördüyünüz kimi, hökumətin dizel yanacağına görə veriləcək kompensasiya qərarı həm ünvanlıdır, həm də konkret ehtiyacları nəzərə almaqla, yəni hər bir sahə üzrə spesifik həcmdədir. Hazırda fermerlərə subsidiya ödənişləri davam edir. İlkin mərhələdə ötən ilin yekununda təsdiqlənmiş məbləğlər üzrə ödəmələr aparılır. Artımlar isə il ərzində həyata keçiriləcək. Təbii ki, suallar ortalığa çıxır ki, bu subsidiyalar necə olacaq? İndiyə qədər subsidiya almış fermerlər vardı və hələ subsidiyaları monitorinqdən sonraya saxlanmış fermerlər var ki, yaxın günlərdə o proses də yekunlaşacaq. Və bununla bağlı qeyd eləmək istəyirəm ki, mövcud qərara görə dekabr ayında təsdiqlənmiş məbləğlər əsasında subsidiyaların ödənişi həyata keçiriləcək. Artıma görə əlavə olunan, hansı ki, o yanacağa görə əlavə olunan əmsallar ki, artırılıb, oradakı o fərqdən çıxan subsidiya məbləğləri ki, var, onlar da cari il ərzində fermerlərin kartına köçürəcək. Qeyd edək ki, fermerlər əkin subsidiyasının 25%-ni nağd formada, 75%-ni isə gübrə, biohumus, pestisid, toxum və tink şəklində alır. Subsidiyalar elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən verilir.